Hər bizə salamlar. Pulsuz Shopify təliminin bu bölümündə bizə məhsul araşdıran zaman lazım olan 3 önəmli kriteriyadan bəhs edəcəm ki, bunlar olmadan tapdığımız məhsulları yoxlamağa ehtiyac yoxdur. Daha əvvəlki bir videoda biz məhsul araşdıran zaman hansı kriteriyalara fikir verməliyik onlardan bəhs etmişdik, amma burada artıq məhsulu yoxlayan zaman, yəni daha detallı analiz edən zaman bu məhsul bizim Türkiyə bazarına uyğundurmu və yaxud başqa bazarlarda yoxlayırsınızsa onlara uyğundurmu bunlardan bəhs etmiş olacağıq. Elə isə vaxt itirmədən baxaq görək bu önəmli 3 kriteriya nədir ibarət. Birinci və demək olar ki, ən önəmli kriteriya təbii ki, həmin məhsulun satılan olmasıdır ya da daha əvvəl satılmış bir məhsul olmasıdır. Çünki biz bazara yeni çıxmış bir məhsulu yoxlasaq, təbii ki, onu satılacaq bir məhsula çevirmək üçün daha çox sərmayə qoymağımız lazım olacaq. Amma hər hansı bir məhsul əvvəllər satılıbsa və yaxud hal-hazırda da Amerikada, Avropada, başqa yerlərdə satılmağa davam edirsə, o məhsulları yoxlamaq daha yaxşıdır. Məhsulların nə qədər satıldığını yoxlamaq üçün biz təbii ki, bir alətdən istifadə edirdik və onda da Dropship.io idi. Və bu haqda da bir video var ki, əgər istəsəniz həmin videoya baxıb necə yoxlanılır, necə istifadə edilir görə bilərsiniz. İç kriteriya məhsulumuzun satılması oldu. Çünki dediyim kimi, əgər həmin məhsul bazarda müəyyən bir səviyyəyə gəlib satmayıbsa, onda onu o səviyyəyə çatdırmaq üçün lazım olan bütün sərmayəni biz qoymaq istəyəcəyik, amma bu da təbii ki, bizim istədiyimiz bir iş modeli deyil. Bizə lazım olan hal-hazırda bazarda olan və yaxud artıq satılmağa başlayan ya da satılıb bitmiş başqa ölkələrdə trend olmuş məhsulları yoxlamaqdır. Çünki onlar müəyyən bir kütləyə sahib olublar, müəyyən bir kütlə tərəfindən alınıblar və artıq təsdiqlənirlər. Növbəti ən önəmli kriteriyalardan biri Türkiyənin daxili bazarında, yəni satış edəcəyimiz ölkələrin daxili bazarında olmamasıdır. Burada daxili bazar deyəndə biz bəzi saytları nəzərdə tuta bilərik. Məsələn, Trendyol, hepsi burada, Amazon.com.tr və başqa kimi saytlar, yəni ekranda gördüyünüz saytları nəzərdə tuta bilərik. Amma bundan fərqli də çoxlu saytlar ola bilər. Siz əgər məhsulun adını Türk dilinə çevirərək birbaşa Google-da yazsanız, həmin məhsulun hansı saytlarda çıxdığını görəcəksiniz. Ya da elə bu ekranda gördüyünüz saytlarda həmin məhsulun adını tək-tək axtarışı verib də axtara bilərsiniz. Burada belə bir kriteriya var. Yəni ki, bu məhsul həmin bazarlarda, həmin saytlarda olmamalıdır. Əgər olsa belə həmin məhsulların satışı çox olmamalıdır. 3-4 satışdan heç gəlməz və ola bilər ki 3-4-də review olsun, yəni müştəri dəyərləndirməsi olsun, amma həmin məhsullar həmin bazarlarda çoxlu varsa, üstəlik həmin bazarlarda bu məhsulun alternativləri çoxdursa, yəni çox bənzər məhsullar varsa və həmin məhsul bu bazarda çox satılıbsa, bu saytlarda çox satılıbsa, bu məhsula girməyiniz məsləhətli deyil. Çünki nəticədə biz müştərilərə maksimum ən tezi 15-16 gün ərzində çatdırma təklif edirik və qiymətimiz lap Trendyol və başqa saytlardakı ilə eyni olsa belə ki, biz bunun elə olmasını istəmirik. Bizə çox az bir gəlir marjı qalır və onlar təbii ki, bizdə yox gedib Trendyol'dan rahat və güvənli şəkildə ala biləcəklər. Ona görə də məhsulunuzu bayaq qeyd etdiyim bazar yerlərində, yəni Türkiyədəki bazar yerlərində yoxlayın. Əgər həmin məhsulunuz o bazar yerlərində yoxdursa, lap mükəmməl. Alternativləri varsa, azdırsa, ola bilər, problem yoxdur və varsa, daha çox satılırsa, artıq o məhsula girməyə ehtiyac yoxdur. Və üçüncü ən önəmli kriteriyalardan biri həmin məhsulların qiyməti ilə əlaqəlidir. Çünki nəticədə biz hər hansı bir məhsulu alanda onların qiymətini düşünürük və təbii ki, həmin qiymət Türk insanının, yəni satacağımız şəxslərin cibinə uyğun olmalıdır. Yəni normalda məhsulunuza heyran olmağı bir kənara buraxıb, həmin məhsulu bu qiymətə olsaydı alardınız və yaxud özünüzü onların yerinə qoysaydınız, siz bu məhsulu bu qiymətə alardınızmı deyə düşünmək lazımdır. Çünki bu çox önəmli bir şeydir. Bəzən yanlış qiymətləndirmə nəticəsində bəzi məhsulları itirmiş oluruq. Ona görə də qiymətləndirmə hissəsində diqqətli olmaq lazımdır. Əgər özünüz bunu bacarmırsınızsa, Türkiyədə yaşayan hər hansı bir dostunuz, qohumunuz və başqa bir şəxsdən onları bu məhsulu görüb və bu qiymətə review eləmələrini istəyə bilərsiniz. Məsələn, məhsulun linkini göndərə bilərsiniz. Deyin ki, belə bir məhsul var, bu özəllikləri var və sən bu məhsula hazırki ekonomiyada bu qiyməti verərsənmi? Bu sualı verəndə artıq onlar təbii ki, sizə müəyyən bir geri dönüşlər eləmiş olacaqlar. Normalda bu 3 kriteriya sizə bəhs edəcək, amma növbəti bir kriteriyadan da bəhs edeyim ki, məhsullarınızın satılan olmasından, qiymətinin uyğun olmasından və digər cəhətlərdən də əlavə məhsulunuzu yaxşı tanımanız lazımdır. Məsələn, tutaq ki, sizin product listinizdə çoxlu 5-6 dənə məhsullar var və bunların hamısı bizim hal-hazırda dediyimiz kriteriyalara uyğundur. Bəs burada hansını seçəyə deyə düşünürsünüzsə, burada artıq hansı məhsul sizə daha yaxşı görünür, hansı məhsula daha çox istəyirsiniz və hansı məhsula daha çox hakimsinizsə onu seçmək lazımdır. Məsələn, hədiyyəlik bir məhsul ola bilər və yaxud hər hansı bir nişə aid bir məhsul ola bilər. Artıq həmin məhsulların hansını daha çox xoşlayırsınızsə, hansı haqqında daha çox bilgiyə sahibsinizsə onu eləmək lazımdır. Çünki demək olar bütün göstəricilər bərabərdirsə ya da bir-birinə yaxındırsa, bunların məntiqi cəhətdən heç bir fərqi qalmamış olur. Beləcə bu dərsdə artıq yoxlayacağımız məhsulları tapmağa başlayacağıq. Çünki hal-hazırda əlinizdə çox çoxman kimi bir məhsul listi var və həmin listə baxın, bu kriteriyalar həmin bazarda hansı məhsula uyğundursa
həmin mənsulları bir-bir seçin və onları yoxlamağa başlayın. Rəğbət dərslərdən mağaza açımlarına, mağaza qurumlarına, dizaynlara və s. kimi sizin çox maraqlandığınız və istədiyiniz şeylərə daxil olmuş olacaq. Elə isə izləmədə qalmağı unutmayın. Rəğbət dərslərdə görüşərik.